Bastır! Bastır, koyma onu! Bastır! Vətəndaşlar dənizdə üzərkən anidən su itinin hücumuna məruz qalıblar. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, dənizdə üzən vətəndaşlara anidən su iti hücum edib və bu zaman təhlükəli anlar yaşanıb. Vətəndaş su itinin hücumundan ona yumruq zərbələri vuraraq kənarlaşdırmağa çalışsa da su iti əl çəkməyib və sonra digər vətəndaşlar tərəfindən su iti suda zərərsizləşdirilib. Bastır! Bastır, koyma onu! Bastır!